Gənclər arasında psixotrop dərmanların geniş istifadəsi haqqında perakəndə məlumatlar kifayət qədər olsa da, mövzu ilə bağlı ciddi araşdırma yoxdur. Bu mövzu elə bil bilərəkdən diqqətdən kənarda saxlanılır. Halbuki gənclərin bu dərmanlardan asıllığını gələcəkdə sağlam cəmiyyətin formalaşmağına çox böyük maneə ola bilər. Mütəxəssislər Drug and Therapeutic Bulletin jurnalında bu məsələyə diqqət cəlb etmək üçün bir sıra tədqiqatların nəticələrinə əsaslanaraq məqalə dərc edib. Uşaq və gənclərdə psixi sağlamlıq problemlərinin əsas müalicəsi kimi geniş yayılmış və getdikcə artan psixantrop dərmanlardan ibarət reseptlərdə sedativlər, antidepresantlar, antipsikotiklər və melatonini ehtiva edən bu dərmanlar say çoxluğu təşkil edir. Alimlər hər il psixantrop dərmanlardan qəbul edən gənclərin 3%-dən çox artdığını bildirib. Məqalə müəllifləri qeyd edir ki, uşaqlarda və gənclərdə təyin olunan bu dərmanların sayı durmadan artır və onların daha uzun müddətdə təyin edilməsi tendensiyası çoxalır. Təəssüflər olsun ki, 12-17 yaş arası uşaqlarında bu preparatlardan asılılığı artmaqdadır. Lakin bunun səbəbləri ciddi şəkildə araşdırılmır və belə dərmanların satışı kütləvi hal alır. Bu, çox təhlükəlidir deyə məqalənin müəllifləri həyəcan təbliğini çalır. Həmçinin alimlər son zamanlar melatoninin də kütləvi qəbul edilməsinə diqqət çəkib.